Salam, geceniz xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugün biz ikinci çəkilişimizdə qeyd etdik ki, Şəmkirli bazımız bizə səs atmışdı ki, Şəmkirli qardaşlara bizim səsimizi göndərərsiniz. Bazının yardıma ehtiyacı var idi, sağ olsun Şəmkirli qardaşlarımız. Biz ikinci çəkilişimizdə qeyd etdik ki, 5000 rubl bir Şəmkirli qardaşımız, 1000 rubl bir Şəmkirli qardaşımız bizim hesabımıza vəsait göndərdi və elə bu dəqiqə digər bir Şəmkirli qardaşımız isə 100 manat vəsait göndəribdi. İndi biz buradan çalışacağız ki, bugün elə gecənə bu vaxtı göndərilən yardımı öz ünvanına çatdıraq. Deməli, 6000 rubl 100 Azərbaycan manatı, bu da cəm şəkildə 238 manat vəsait edir. İnşallah görək bugün mənim biz bu vəsaiti yola sala biləcək mi? Deməli, daxil olub bank xidmətlərinə. Deməli, bana albalı. Burada var qurban albalı. Unibanka deyil. Unibank? Ha. Online deyil. Hə, hə. Üçüncü bank online. Üçüncü. Unibank, hə. Albalı gəlmədi axı. Online. Hələ. Kiməsə pul göndərəcəm. Hə, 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 karta. Adı online. Hə, 5243. Tamam. Yanılı ikinci kod var ya, onu yazsın. Gelme daha. Yanılı. Adam adı sen. Yok. Ben sana adam adı. İkisi şarat şey yanılı. Self telefon. Orada yazıda sen vur o. Koy bizi dakika bir saniye. Alo. Axşamı xeyir. Siz bir dənə bizə köməkliyə eləyin, bunu sizə nətər göndərək biz. Sizdə var da kartın kodu. Bu emanat, milyon hansıdır? Milyon yox. Emanatla göndərmək olur. Ha, bank xidmətlərinə daxil oldu, Unibanka daxil oldu. Kredit ödənişi Unibank mədaxil. Kredit ödənişi Unibank mədaxil, karta online mədaxil, böyün hesabına mədaxil. Karta online. Ay yaşa, hə. İndi nömrəni yığaq. Var sizdə nömrəni deyə bilərsiniz, bizim telefona girməyin. Burada ekranda 8 rəqəm var da, birdən 9-a kimi, yəni 0 daxil olur. Orada yazılır, yaz deyim. Hə. 10-86. Hə. 17-16. Nə qaldı? 17-16 bir də təzədən deyə zəhmət olmasa. 10-86. Hə. Hə.
Sert değil. 716 yazdı. 716. Bir saniye. 20. 20. 7, 10, 6. Ha. Hiç ne rəqəmlər göstər. İrəli vurmalıyam. Bura yuxarı günü yazın. Axırı yuxarısını yazın. Hı? Heç nə gəlmir baxa. Yəni ekran yazmazsan. Heç nə gəlmir də. Kartı onlayn mədaxil yazıbdı. Xahiş edirik kartınızı bitmə tarixini daxil edin. Hə, xahiş edirik. 0, 5, 20, 3. Hə. İrəli. Kod yoxlanılır. Xahiş edirik gözləyin. Hə, Abdullayevə Samirə Yaşar qızı. Hə. Hə, 238 manat puldur. Hə, 100 manat birdir. 6000 rubl da bu. Yəni 138-də birdir. Hə, indi ödəyən kimi sizə mesaj gələcək. Hə, indi bir dənə az boy verməyim, mesajın gəlməsində bizə deyərsiz. Yox hələ, pulu indi ödəyirik. Yəni yığılmış nömrənin düzgünlüyünü dəstəkləyin. Əgər nömrə əskinasları daxil edin. Ödənilən məbləğ görməsində ödədiyiniz məbləğ görünənə qədər gözləyin. Hə, 240 manat ödədim. İndi gör mesaj gələcək sizə. Qəbzi götürməyi unutmayın. 240 manat. Bir dənə mesaja baxın, zəhmət olmasa. Mesaj gəldi. Hə, ödədim. Çekdə mənim əlimdədir. 240 manat pul ödədim. Çox sağ olun. Evet. Təşəkkür etmək istəyirsiniz, səsinizi bu vermək üçün göndərən qardaşlara eşitsin, mümkün, əgər istəyirsinizsə. Ha, buyurun, bu Şəmkirli qardaşlarımızın göndərdiyi 240 manat idi, ödədik. Ay, iştahlən bir gün qurban olsun. Bilcə, ağın altındayım, bilcə. Söz tapmıram sənə deyə. Allah razı olsun, borcumuzdur. Ay, sen ölene kadar ben sağ boş diyorum. İrak sanma, İrak sanma, İrak sanma. Bu gönderenlere de kurban olum, sana da kurban olum. Allah kala sizin kalbinize balalarıma ay getirsin, ay. Amin inşallah. Sizin dualar kızın hatırına balalarıma ay getirsin, ay. İnşallah, inşallah. İle bilinmiştim ben, yedin gün. Biz kurban olmayın, inşallah. Pul gönderenlere de deyin, atım ses deyin onlara. İhtiyaç değil ses atmak, artık efirdədir sesiniz, herkes gördü, şahit oldu. Hamısına kurbanım, hamısına. Hamısının Allah balasını xatabaladan korusun, hamınızı. Qrup Elitan çok pis şeydi, Qrup Elitan'dan korusun hamınızı. Amin inşallah, amin. Hamının Allah Teala köməyi olsun, ayırış başına duvanın. Çox sağ ol anam, çox sağ ol var o. Allah bir daha bax gecənin bu gözəl çağında sizə bax bu sıxıntınızda dəstək olan, sizin yanınızda olan qardaşların canını sağ ömrünüz uzun eləsin. Amin, amin. Hamısına mən qurban olum. Hamısına mən qurban olum. Hamısına mən qurban olum. Hayır, iş bəlkə bir zəngi mənim uşaqlarımın işini qutara bilən adam olar. Biz yaman dörd göz qalmışıq, yaman çarəsiz qalmışıq. İnşallah qutararlar, inşallah. İnşallah. İnşallah, inşallah. Bir belə çarəsiz qalmamışdım, indi yaman dörd göz qalmışıq. İnşallah, çəkilişdəyəm, bir yaxşı olar Allahın köməkliyi ilə. Allah qurban olum, Allah insaf versin.
kesin ne olur. İnşallah. Bak bir şart haber bu çekilişte diye hangi babalarım çıktıysa. İnşallah, inşallah, başına inşallah. Başına dolanmışsın, sana kurban olum eşin. Oldu anam, çok gece sağ ol, var ol. Koştu, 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 koştu. Allah sağ razı olsun. Sağ ol, sağ ol, ruhlarına kurban olum. Gece seyre kalsın. Seyre karşı, sabah tezden git dermanlarını al. Ay Allah eşim. Öldüm hezaletimden. İrak sonuna. İrak sonuna. İrak sonuna. İrak sonuna. İrak sonuna. Sağ ol. Oldu. Sağ ol. Sağ ol. Sağ ol. Böyle değerli izleyiciler, bir daha Şemşerli kardeşler öz desteğini hemşe olduğu kimi bugün de ihtiyaç olan bir aileye çatdırdığı uca Allah'tan Şemşerli kardeşlerimize. Ümumən Azərbaycanımızın her bir insanına təşəkkür bildirirəm, təşəkkürümü çatdırıram və çox saylı Şəmkirli qardaşlarımız da çəkilişdən sonra bizə zəng vurdular ki, biz də o aliyyə dəstək olduq ancaq mən o qardaşlara qeyd etdim ki, artıq nəzərdə tutulan vəsait artıqlaması ilə Şəmkirli qardaşlarımız tərəfindən bərpa olundu. Uca Allah sizi qorusun, uca Allah Azərbaycanımızı qorusun inşallah, dəyərli izləyicilər.